Salamu aleikum. Hər daim hökməli qob yoldayam. Gəlmişəm sizə bir dənə. Hardan gəldiyiz biz. He. Tezoba marketdən girirsən, biraz qabağa gəlsən orda. Bax, Suva Pantamırı. Yəni çox yerdə satmaq olmaz. Evin qiyməti çox münasib qiymətlidir. Həm kreditlə də verir. Bir evdən tanış olar, hırda para işləmə varaq hası qoyulacaq. Tam hazır. Demək olar tam hazırdır. Aboylaq bırılılı, bütün salaq atlardan laminat vurulacaq. Koridor sistemli evdir bak, kafildir, buraq, bax, kafeldir buraxmı bax. Burdan gəldik. Bir dənə burada kuknamızda pəncərəsi öz həyətinə baxır. Qiyməti çoxmundansdır. Valla bu qiymətə bu dək üç otaqlılardı. Qiyməti nağd 32 min nədir? Kreditdən 25 min ködənlə 34 minə. Bu qiymətə üç otaqlı var, yoxdur. Valla yoxdur. Tapmaq olmaz. Burdan baxanda pəncərəsi öz həyətinə baxır. Kombi xətləri atılıb. Zal da normal genişdir. Bu iki otağın qiymətindədir bu. Otaqda üç otaqdan amma çək, iki otağın qiymətindədir. <laughs> Burdan da gəldik. Bir də yan da burada qəşəng şey, yataq otağımız var. Pəncərəsi öz həyətinə baxır. Ara məsafəsi var. Sobura birləşik deyil. Burdan da gəldik. Hamam salonuz edə, o da tam təmirdir. Hazır olunub. Ola bu qiymətə çox yaxşıdır. Qalası evdir. Sonra zəngə yesin ki, niyə satıldı? Digər xəbərimiz olardı. Yəni gəlin olun da. Və bu dəndə burda dəstək otağımızdır. Oboylar da qəşəbə vurulub. Qapılar laminatı vurulandan sonra daha da gözəl olacaq. Ona qədər dəç qalmayacaq. Əlaqə saxlayın inşallah. Yoluna qoyaq bu qiymətə bu hal-hazırda 3 otağlı ev retki çıxır satışı. Əlaqə saxlayın, yoluna qoyun inşallah. Sağ olun.